Mən Qonaqeya xəstəxanasına gətiriləndə çox ağır vəziyyətdə idim. Dializ xəstəsi idim. Mən bu xəstəxanada müalicə almışam. Xəstəxananın həkimi Fərhad Şirinov və o xəstəxananın eyni zamanda digər tibb işçilərinin səyi nəticəsində mən sağalmışam. Və özümü indi çox sağlam və gümrah hiss edirəm. Mən də digər insanlar kimi öz işlərimlə məşğulam və artıq deməli səhhətimdə heç bir problem yoxdur. Və bugünkü sağlamlığım üçün Fərhad Şirinova, eyni zamanda xəstəxananın digər tibb işçilərinə öz minnətdarlığımı və təşəkkürümü bildirirəm.